Salam dəyərli izləyicilər, bugün sizə Sovet vaxtından tanınan və bugünə kimi sevilən Stolichnoy keks hazırlayacağım. Gəlin başlayaq. Əvvəl 4 ədəd yumurtanı biraz çırpıram və hələlik qoyuram bir kənara. Ayrıca bir qaba 220 qram ev şəraitində yumuşalmış kərə yağı və 210 qram şəkər tozu əlavə edib biraz çalıram. Sonra çırpdığım yumurtaları bura hissə 3-4 dəfəyə əlavə edirəm. Və hər dəfə yağı yaxşı qarışana kimi çalıram. Ayrıca qabda 300 qram ələnmiş unun üzərinə 1 çimdik duz, 1 çay qaşığı vanil və 1 çay qaşığı qabartma tozu əlavə edib qarışdırıram. Çaldığım qarışımın üzərinə əliyirəm. Biraz daha çalıram. Və sonda üzərinə 200 qram əvvəlcədən yuyub qurutduğum kişmişi əlavə edib qarışdırıram. Sonra belə bir uzun sol forma götürürəm. Ölçülərini videonun altında qeyd edəcəm. İçərisini yağlayıb formanın razmerinə uyğun kəsdiyim kalka kağızına sərirəm. Və xəmrimizi əlavə edib hər tərəfinə eyni yayıram. Əvvəlcədən qızdırılmış 160 dərəcəli sobada 80-90 dəqiqə arası bişirirəm. Keksimiz bişdi, formadan çıxarıb soyduram. Tam soyduqdan sonra üzərini şəkər pudrası ilə bəzəyib süfrəyə veririk. Keksimiz hazırdır, çox yumuşaq, ovuntulu, ləzzətli alındı. Siz də hazırlayın, peşman olmarsınız, nuş olsun. Videolarımı bəyənirsinizsə, kanalıma abunə olmayı, videolarımı yaxınlarınıza bölüşməyi, like edib, koment yazmayı da unutmayın.